İzleyiciler, dördüncü grup üzere olan kimya suallarına bakarız. Bugünkü yani 19-12-2021 tarihinde DİMİ'nin geçirdiği blok imtihanı. Dördüncü grup üzere olanlar. Demek 31. sualda ne diyor, biz buna bakacağız inşallah. Deyir ki, başlanğıc məhlulun qatlığı 20%, həll olan maddənin başlanğıc məhluldakı kütləsi qramla 40 qram verilib. 40 qram verilib buradan. Və başlanğıc məhlulda əlavə edilən həll olan maddənin kütləsi 50 qram, yəni sonradan 50 qram maddə əlavə edilib. Biz ilk öncə məhlulun ümumi kütləsinin, başlanğıc məhlulun ümumi kütləsini buradan hesablaya bilərik. Demək 20% bizə deyir bunun 40 qramdırsa, məhlulun ümumi kütləsi 100% nə qədər edər? X, X də bərabərdir, bu bizə verəcəkdir 200 qramlı bir məhlul. Demək məhlulun başlanğıc kütləsi 200 qram imiş. Bu içərisində 40 qram duzumuz var idi. Sonra deyir, üzərinə 50 qram da əlavə olundu. Bu oldu 90 qram. Amma məhlulun ümumi kütləsi də 50 qram artdığında məhlulun ümumi kütləsi də oldu 250 qram. Və burada biz yeni alınan məhlulun kütlə payını tapmağa çalışsaq, 90 bölünsün 250, vurulsun 100 kimi yazsa, bundan bu ixtisar getdi. Nəticədə 36%-li bir ifadə alacaq. Cavab Y variantı edir 31-ci sualdan. 32-yə baxaq. 32-də nə deyir bizə? Kaç hidrokarbonatdır? Bunu parçalayıblar. Burada demək, burada karbon qazı alınacaq. Alınan karbon qazının üzərinə, yəni ki, amoniak gəliblər. Bu zaman karbamid alınacaq. H2O, burada dəyəmiz, bura 2 attığımız zaman bərabərləşir. Y maddəsini müəyyən edin. Y maddəsi də ki, demək, karbamid A variantına uyğun gələcəkdir. 32-ci sualda. 33. 33-də nə deyir? Sadə bir sualdır. Baxaq görək. Demək, deyir ki, qalium OH-ın üzərinə S gəlib, bu zaman demək alınacaqdır qalium 2S və qalium 2SO3 və su dənlikdə. Kükürt sıfırdan müsbət mənfi 2-yə, bir də ki, müsbət 4-ə gəlmişdir. 2 elektron fərqi, 4 elektron fərqi, 2 attığımız zaman bura, burada olur 6 qalium OH, burada 2-2, 2-1-3 kükürt, 6 dənə qalium OH olduğundan suyun da qabağına burada düşəcək, 3 dənliyimiz bərabərləşdirildi. Qrafik əsasən X-i müəyyən edin, kükürt 1,5 moldan tamamilə sərf olunub. 1,5 mol kükürt sərf olunanda nə qədər qalium hidroksid sərf olunur? Bilmirik. 3-ə isə 6 mol sərf olunur. X-i burada hesablasaq, X-in qiyməti alınacaqdır. 3 mol qalium OH. Tənlikdə də görəm ki, 1 mol artıq qalıb. Artıq qalanı da gələrəm üzərinə. Bu da eləyər 4 mol qalium hidroksid. Cavab B variantına uyğun gəlir. 34. Demək, alkenlərin homojen ikinci nümayəndəsi, alkenlərin
sırasının ikinci nümayəndəsi propendir, CH6'dır. Bir üzerine su gelende burada aseton alınacak. Yani CH3, CH3 birleşmesi alınacak. Y için değil, doğru değil. Molekulunda 7 hidrojen atomu vardır. 6 hidrojen atomu vardır. Bir doğru değil. Sirke turşusu ile karşı təsirde olur, olmur. Sonra metil etil efirinin izomeridir. Metil etil efirinin sirke turşusu ile karşı təsirde olur, olmur. A. Su gelirler. Kedir ki hidrojen OH spirit alınacak burada. Alkin kimi götürmüş hemen burada. Burada demek bir saniye. OH burada yani bir tanesi getdi. Demek propanol 2 alınacak. Molekulunda 7 hidrojen atomu var. 3, 6, 7, 8 tane var. Bir avtomatik səhvdir. Sirke turşusu ile karşı təsirde olur. 2 doğrudur. Metil etil efirinin izomeridir. Ümumiyyətlə, spiritlər mürəkkəb sadə efirlərlə demək siniflər arası izomer hesab olunur. Metil etildə də ki, metil qrupunda 1, etil qrupunda da ki, 2 karbon atom olduğundan ümumilikdə 3 karbon atom olacaqdır. Bundan izomerliyi düz gəlir. Yəni ki, yalnız burada 1 olacaqdır. B variantına uyğun gəlir cavab. Bir hansı hallarda təzyiqin azalması tarazlığı reaksiya məhsullarının alınması istiqamətinə, reaksiya məhsullarının alınması istiqaməti, yəni sağa yönəltsin. Burada da ki, demək, sağa yönəltməsi için təzyiqin azaldılması deyil, sağ tərəfdə həcm çox olmalıdır. Mən də baxıram, birinci reaksiyada burada 4 həcm, tərəfdə 2 həcm var, 1 sağ tarafta həcm az olduğundan sola yönelir. 2'de bakırıq, görürük ki, bir həcm, bir həcm, ümumilikdə 2 həcm, burada 1 ve 3 həcm, ümumilikdə 4 həcm var. Demek 2'ni götürürük. 3'de kükürt bərkdir. Nəzərə alınmır. Hidrogen 1 həcm, H2S 1 həcm, ümumiyyətlə buna təzyiq təsir etmir. SO2 plus O2'de 3 hacim, 2 hacim, cevap 2, 4'e uygun gelir. Demek burada sağa yönelecek her ikisinden. Cevap D variantı olacaktır 35'te. 36. Demek amonium klorid Y gazı su ve oksigenle reaksiyaya daxil olub. Sulfat turşusu amonium kloridin üzerine geldikdə alınır. Amonium sulfat turşusu aşkılır. Natrium OH geldiğimiz zaman, yəni qələbi geldiğimiz zaman natrium OH veya kalium OH burada amoniak gazı ayrılır. Amoniak gazı da ki reaksiyaya girdiği zaman azot gazı ve su əmələ gətirəcəkdir. Burada ya natrium OH'dır ya da kalium OH'dır. Burada natrium OH veya kalium OH kalsiyum hidroksit de götürə bilər. Yəni ki, cavab E variantı olacaq. Amoniak ve azot gazı ayrılacaqdır. 36 E variantı uyğun gəldi. 37. Alken molekulunda hidrojen atomlarının sayı 2N-2. Molekulunda rabitələrin ümumi sayı. Alkenlərin ümumi formulun CX H2X kimi yazsam, bunların tərkibində molekulundakı rabitələrin ümumi sayını tapsam, 3X-1 ilə ifadə edəcəyik. Hidrojen atomlarının sayı da ki, 2X 2N-2'ye bərabər edərəm buradan. Yəni ki, 2X'imiz 2N-2 olduğundan X'imiz N-1 verir. N-1'i də gətirib burada yerinə yazsaq,
olacak 3n minus 1 minus 1. Neticede 3n minus 4 olacaktır cevabımız. Molekulundaki rabitelerin ümumi, pi rabitenin de gelmeye lazım üzerine. Ben sigma rabitelerin müsait almışım. Plus da bir pi rabite var. 3x eləyir. Bunu da buradaki bir nəzər alınmayacak. 3n minus 3 edecektir. Cevap D variantına uygun gelir. Demek burada 38. sualımızı lüfiyata. Burada ne deyir bizə? Deyir, X, Y, Z ortofosfat, fosfit və metafosfat turşularıdır. Ortofosfat, fosfit və metafosfat. Ortofosfat H3PO4'dür. Fosfit H3PO3'dür. Metafosfat HPO3'dür. İndi demək bizə nə deyir? Omega 2 demək fosfor tərkibli turşular X, Y, Z molekulunda hidrogenin kütlə payı. Burada görürəm ki, ümumi MR 98-dir. Buradakı MR 98-dən 16 çıxanda 82 qalır. H3PO3 82-dən də ki, demək 2 çıxdıqda burada qalır 80. Bura yəni ki, 98-də 3 edəcəkdir. Bura 82-də 3 edəcəkdir. Bura isə 80-də 1. Əlbəttə ki, burada ən böyük omega 2 ən böyük olduğundan buranı götürəcəm. Omega 1 ortadadır. 98-də 3, 80-də 1-dən böyükdür. Omega 1 bura olacaq. Omega 3-də bura olacaqdır. Deyir, Y-in natrium OH ləmələ gətirdiyi normal duzun nisbi molekul kütləsini hesablayın. Y-imiz omega 2-yə uyğun gəlir. Omega 2-yə uyğun gəlirsə, onda H3PO3-dür. Bunun da ki, natrium əmələ gətirdiyi normal duz natrium 2 HPO 3 olacaq. MR-i də hesabladığımız zaman 46 üzərinə gəlinsin 32, yəni fosforla hidrogen birlikdə plus 48, bu da bizə verəcək 126, yəni D variantına uyğun gəlir bu sualdan. Sonra 39-cu suala keçid eləyək. 39-da nədir? Sıra nömrəsi 13 olan X elementinin S2 mənfi, HSO4 mənfi və HPO4 2 mənfi iyonlarla əmələ gətirdiyi maddələrin formulunu müəyyən edin. Bunu elektron formulunu yazdığımız zaman, yəni ki, bir S2, 2S2, 2P6, 3S2, 3P1. Bu üçüncü grup. Yəni sonu 3S2, 3P1-dən alındı. Bu üçüncü grup elementi olur. Üçüncü grup elementləri də ki, 3 valentlik göstərir. Bu da D variantına uyğun gələcək 39-dan. 40-cı sual. Nisbi molekul kütlələri doymuş aldehid, doymuş keton, homoloji sırada yeri X, Y, Z, keton reduksiya məhsulu pentanol 2 olarsa, X, Y, Z-in cəmini hesablayın, homoloji sıradakı yerlərini müəyyən etməyi tələb edir bizdən. Bundakı yenə lövhəmizə yerləşdirsək daha yaxşı olar. Demək, pentanol 2 ketonun reduksiya məhsulu pentanol
2'dir. Pentanol 2'dirse demek bunda ikinci karbon atomunda böyle bir karbon keto grup olup CH2 bir 5 tane karbon atomu olup bunun 1 2 3 4 bu da 5. CH3. Bunların bir emirleri de ki keton doymuş ketonda C3'ten başlayır. Yani ki birinci nümayəndəsi C3'dü, ikinci nümayəndəsi C4, üçüncü nümayəndəsi C5. Yani burada Z'in alacak kıymeti 3'tür. İndi doymuş aldehidlerden ümumi formül SNH2N O'dur. Da burada 14N plus 16 olacak emir. Buradan da ki doymuş ketonlarla doymuş aldehidler demek eyni olduğundan bunlar yani ki sinifler arası izomerdi. Moler kütleleri beraberdi ise karbon atomların sayı da beraberdi. Yani uzun uzadı fikirleşmeye ihtiyacı yoktu. 1, 2, 3, 4, 5 tane karbon atomu varsa burada n'in kıymeti 5'e beraber olacak. 70, 86 verecek bize emir. Yani ki doymuş aldehidin de karbon doymuş aldehidlerde hele birinci nümayəndəsinin təkcə bir karbon atom olduğundan Y'in kıymeti 5 çıxır. Alkanlar için ise 14N plus 2 beraberdir 86 olduğundan 14N beraberdir bize verecek 84. N'in de kıymeti çıkacak 6. N'in kıymeti çıkacak 6. Kanlarda da bu 6'dı. Toplayanda da bize 14 verir. C varyantına uygun gelir. Yani eksilik plus Z'in cemini istirdi bizden. Yırkıncı sual. 41. Hansı reaksiyon nəticəsində basit madde alınabilir? Demek birleşmede ümumiyyətlə alınmaz. Neytrallaşmada neytrallaşma turşu ilə əsas arasında edir, alınabilməz. İzomerləşmə mürəkkəb maddələrə aiddir. Mübadilə reaksiyası iki mürəkkəb maddə arasında gedir. Oksidləşmə reduksiya reaksiyasında alına bilər. Cavab Y variantına uyğun gəlir. 42-ci sual. Demek burada mis, sink, aurumdan ibaret 25 gram qarşınız əvvəlcə artıqlamasıyla götürülmüş natrium hidroksid əlavə etdiyimiz zaman natrium hidroksid burada yalnız sinklə reaksiyaya girer. Ayrılan hidrogenə görə sinkin kütləsini tapsaq burada altdan bunda 5 edəcək. Yəni reaksiyanı yazsa sinkin üzərinə natrium hidroksid gəldiyimiz zaman natrium sinikat alınır ve hidrogen dənliyimizi beraber etmeye çalışsa buraya 2 düştü, dənliyimiz beraberdi ve bize deyir ki burada 2 tam %24 litre hidrogen alınıb, ne kadar sink reaksiyaya daxil olar x kadar ama 22 tam onda 4 litre ayrıldığı zaman ise 65 gram olacaktır, x beraberdir 6 tam onda 5 gram sink çıxır. Sonra qarşının üzerine artı miqdarda qaynar qatı sulfat turşusu, qatı sulfat turşusu da ki mislə reaksiyaya daxil olacaqdır. Bunun için de reaksiyanı yazdığımız zaman mis plus H2SO4 alınır. Mis sulfat plus SO2 plus su. Dənliyi bərabərləşdirməyə çalışsa 2, müsbət 6'dan müsbət 4'e 2 ile bura 2 atsaq, 2 də bura atsaq, dənliyimiz bərabərləşməlidir. Baxaq görək. 2, 4, 8-dən 8-dən bərabərdir. Bizə deyir ki, burada 4 tam %48 litre SO2 alınır. Misin kütləsinə Y də deyə bilərik, X də deyə bilərik, Y deyək. 64-də də ki, 22 tam 14 deyək. Y-in qiyməti buradan tapılacaqdır ki,
Y beraberdir 12 tam onda 8 gramda misimiz var imiş. Alt tam onda 5 ile 12 tam onda 8'i topladığımız zaman 18, bu da demek 3. Belədir 19 tam onda 3 gram. Bize ne deyir? İlçin karşısında neçə gram qızıl olmuştur? Bundan da ki 25'ten bu ifadəni çıxdığımız zaman bize vereceği 5 tam onda 7 gram. Cevap A variantına uygun gelir. Növbəti sualımıza baxaq. 43. sualda göre bize ne deyir? Deyir, eyni sayda karbon atomu olan karbohidrojenlerde hidrojenin kütle payının karbohidrojen moleküler kütlesinin asılı grafiğini gösterin. Eyni sayda karbon atomu olan karbohidrojenlerde eyni sayda karbon atomu olan karbohidrojenlerde hidrojenin kütle payının karbohidrojenin moleküler kütlesinden asılı grafiğini gösterin deyir. Demek burada neye dikkat etmeliyiz? Demek moleküler kütle gördüğümüz kimi geç-gedə artır grafiklerde her birinde. Biz de moleküler kütlenin artması ile götürmeliyiz. En az sayıda karbohidrojenin eyni sayıda karbon atomu olduğunu nəzərə alsaq. Yani ki burada SNH2N tutalım deyək ki minus 2 ile eyni sayıda karbon atomu karbohidrojenlerde hidrojen moleküler kütlesinin asılı. Minus 6 da götürə bilərik. Eyni sayıda karbon atomu olan en az sayıda demek SNH2 minus 6, SNH2N minus 2, SNH2N ve sonradaki SNH2N plus 2 ifadəsin yazsaq. Böyle son halları müəyyən eləsək, burada bir cür asıllığı var da. Demek bu istiqamətdə getdikcə kütlə payı azalacaqdır. Yəni ki, moleküler kütlə artdıqca kütlə payı azalmalıdır. Kütlə payı azalmalıdır. B variantına uyğun gələcək. Bunun için de ki, ifadəni yazsaq, bunun için burada olacaq 14N-2 yuxarıda 2N-2 deyək ki, burada kalacak 7N-1, yuxarıda kalacak N-1 ifadesi. Tutalım yerine koyaq ki, 2. 2 koya bilərik. 2 koyduğumuz zaman burada kalacak 1, 1. Aşağıda da kalacak 14 çıxısı 13'de 1. İndi 14 buradaki ifade için yazsaq. Burada kalacak. Demek 12, 14N, yukarıda da 2N. 14N, yukarıda da 2N. Baktığında burada eləyəcək 7'de 1. 2 koyduğum, asıl olmayacak 7'de 1 ifadesi verəcək bizə. Sonra bu 2N, 14N plus 2'de de ki, 7N plus 2, 7N plus 1, yuxarıda da 1, 1 kalacak. Daha doğrusu N minus 1, N plus 1. Şimdi yerine 1 koyduğumuz zaman, daha doğrusu 2 koyduğumuz zaman, çünkü burada N'in yerine 2 koymuştu. Burada da 2 koysa kütləni müəyyən edə bilərik. Burada alınacak 3. 3, 7'nin 14, 14 üstüde de ki bir yanında demek alınır 15'de 3, n plus 1, bu elədi 3, 2 koyduğumuz zaman 2, 2'nin 4, 4'dən 2 çıxanda, daha doğrusu burada 2 koyanda 2'dən 1 çıxanda, bu da 2 ise 15'de 3 eləyəcək, bu da ki 5'te 1 verir bize. 5'te 1 verir. Demek bu istiqamətdən olduğu həm azaldı, həm artdı. İfadəsi kimi bir ifadə alınır. Demek burada daha doğrusu gördüyümüz kimi artır getdikcə kütləm. Yəni ki
azalır dedim. Vallahi özür dilerim. Yani iki koyduğumuz zaman yani ifadelerde de gördüğümüz kimi getdikcə kütlələr artar. Yəni 2 43 Y variantına uyğun gələcək. Demək 44-cü suala baxaq. 44-cü sual da burada biraz getdi çıxdı digər sualın üzərinə. Yəni hissəsini təmizləyək ki, o hissədə gələndə problem yaşamayaq. Demək 44 normal şəraitdə eyni sayda molekulları olan X2, Y6 və X4, Y8 qazlar üçün nə fərqlidir? Fərqli olanlar kütlələr mütləq şəkildə fərqlidir. Çünki fərqli-fərqli atomlara malikdirlər. Həcm normal şəraitdə eyni sayda molekulu varsa, həcmləri eyni olacaq, mol sayları eyni olacaq. Fərqli olanlar istəyir, yalnız bir C variantına uyğun gəlir 44-cü sualdan. 45-ci suala baxaq. Kütləsi AA olan halogenlərin tam reaksiyaya sərf olunan natriumun kütləsi. Demək, natriumu nə qədər çox sərf edirsə, demək onun eyni kütlədə mol miqdarı daha çoxdur. Eyni mol miqdarda kütləsi daha çoxdur. Mən də baxıram, görürəm ki, M3 daha böyükdür. Yəni, misal üçün, flor, xlor, brom, yod götürsək, M3, yəni ki, molyar kütləsi ən az olan bu olacaq, yəni flor olacaq. Sonra M1 gəlir, xlor götürərik. Y-dəki, misal üçün, xlor, brom götürə bilərik. Sonra bu ardıcıllıqda görürəm ki, X xlordursa, Z-i çıxarda bilməz. Yəni, bir reaksiyası getməz. Reaksiya gedər istəyir. Z-Y-i çıxarda bilər, baxaq görək. Z flordur, Z hamısını çıxarda bilir. İki ifadəsi doğrudur. Üç ifadəsinə baxıram, Z hamısını çıxarda bilər deyə. Üçü də çıxarda bilər. Üç də doğrudur. X, Y-i çıxarda bilər. Baxaq görək, X xlordur, bromu çıxarda bilər. 2, 3, 4-dür cavab B variantına uyğun gəlir 45-də. 46-cı sual. Hansı maddə həm silisium O2, həm də CO2 ilə reaksiyaya daxil olur? Demək, həm silisium O2, həm CO2 ilə reaksiyaya daxil olur. Əlbəttə, burada karbondur. Silisiumu reduksiya edir. Silisium plus CO da alına bilər. Ondan əlavə, həmçinin demək, CO2 ilə reaksiyası zamanı CO2 ilə reaksiyası zamanı CO plusdakı karbamid də alına bilir yəni ki. 47-ci sual. 47-ci sualda hansı radikalların birləşməsindən əmələ gələn alkanın monoxlorlu tölmələr sayı eynidir. Monoxlorlu tölmələrinin sayı eynidir. Hansı radikalların birləşməsindən əmələ gələn alkanın monoxlorlu tölmələrin sayı eyni olsun. Yəni, xloru bir cür birləşdirmək və ya iki cür birləşdirmək olsun, iki cür birləşdirmək olsun. Tutalım deyək ki, A ilə B-ni götürsək. Burada verib versiyalar. A ilə C. A ilə C-ni götürsək, alkanın monoxlorlu hansı radikalların birləşməsində əmələ gələn alkanın monoxlorlu törəməsi. A ilə C-də baxıram, görürəm ki, birləşmə belə olur da CH3, CH, CH3, CH3 birləşməsi olur. A ilə B-də, A ilə B-də isə demək, burada normal pildir. CH2, CH2, CH3 olacaqdır. Bir də ki, SH5 ilə CH3-ü birləşdirdiyimiz zaman B ilə dediyi, daha doğrusu B ilə dediyi zaman burada təkcə 5 tane karbon atomu olur. Yani burada belə bir forma çıxır da monoxlorlu birləşməsi. Xlor bura birləşə bilər, bura birləşə bilər, bura birləşə bilər. Və da ki, bu hissiyə xlor birləşdirə bilərik. Ümumilikdə demək, 1, 2,
İki cür bunun xlorlu birləşməsi alınır birin. İkinin görə neçə cür xlorlu birləşməsi alınır. Bir bura birləşdirə bilərəm, bir də bura birləşdirə bilərəm. Yəni bura birləşdirməsəm ikinci karbonatumla birləşdirəm. Yəni ki iki xlor və ya bir xlor forması ola bilir. Demək bir ilə iki ifadəsi düz gəlir. Bir ilə iki, bir də dörd ifadəsi var. Baha görə ADD-də də o ifadəni yaratma mümkündür mü? CH3, CH2, CH3 birləşməsi. Bunda da bir xlor propan və ya iki xlor propan yazmaq olar. Yəni iki cür yazmaq olur. Yəni ki, dörd ifadəsi də buna doğru gəlir. Yəni cavab B variantına uyğun gələcək. Dediyimiz kimi, yəni xlorlu törəməsi, mono xlorlu törəməsinin bir cür yazılması mümkün olmalıdır. Yəni ki, burada bu hissəyə qoyduğumuz zaman xloru olur 2 metil 2 xlor. Bu hissəyə qoyduğumuz zaman 1 xlor 2 metil, yəni ki, propan alınır. Başqa yerdə də, yəni burada qoysam yenə eyni şey olacaq, burada qoysam eyni şey olacaq. Onun üçün də iki cür forması mümkün olur bu üçün də. B variantına uyğun gəlir 47. Elektron formulu filan filan 3s2 3p6 olan yəni burada 18'dir. Bura 18'dirsə bura müsbət bir yazılıb elə. 18'dirsə burada mənfi 2 olacaqdır. Demək X 19 katyondur ifadəsi 1 doğrudur. Anyondur 2 ifadəsi doğrudur. İonları əmələ gətirdiyi birləşmə X, Y, X, 2, Y olmalı idi. Çünki belədir. Demək 3 ifadəsi yanlış oldu. 4 ifadəsində N-in qiyməti müsbət 1, M-in mənfi 1 qiyməti alacaqdır. 4 ifadəsi doğrudur. 1, 2, 4 ifadəsi doğrudur. Digərinə baxmaya ehtiyac yoxdur. 48 D variantına uyğun gələcək. Demək 49. Da bunu lövhəyə əlavə etsək daha yaxşı olar. Lövhə üzərində həll etməyə çalışacağıq. Demək, burada bizə nə deyir? Burada deyir ki, şəkildə qarışıq tam parçalanarsa qrafikə əsasən doğru ifadələri müəyyən edin. Kalium nitrat parçalandığı zaman əmələ gətirir kalium nitrit bir SO2 mis 2 nitrat parçalandığı zaman isə əmələ gətirir mis oksid NO2 və O2. Təliyi də bərabərləşdirməyə çalışsa müsbət 5-də müsbət 4-də 4 bunun qabağına düşdü, 2 bunun qabağına düşdü, 2 də mis oksidin qabağına. Kalium nitratda demək bura 2, bura 2 atdığımız zaman tənliyimiz bərabərləşir. 4 mol görürük ki NO2 alınıb. NO2 də yalnız mis 2 nitratda alınır. Bu da 2 mol misimiz var deməkdir. Oksigen də ki burada 4 mol ayrılıbsa, burada 4 mol NO2 ayrılıbsa 1 mol oksigen ayrılacaq. Demək bunun 3 moldursa 2 mol burada qalır. 2 moldursa bura 4 mol kalium nitrat düşürdür. İlkin qarşılıq 6 moldur düz deyir. Çünki bizim 4 mol kalium nitratımız, 2 mol mis 2 nitratımız var.
Bir ifadesi doğrudur. İki ifadesi, 2 mol kalyum nitrat var, yok. 4 mol kalyum nitrat var. 2 mol mis 2 nitrat parçalanıp 2 mol mis 2 nitrat parçalanıp ifadesi doğrudur. 4 mol metal oksidi alınıp Bach'a göre 2 mol metal oksidi alınıp 4 ifadesi de yanlıştır. 6 mol berk halde olan madde alınıp 4 mol kalyum nitrat parçalanıpsa 4 mol kalyum nitrit 2 mol da mis oksidi emre gelmiştir. Demek 5 ifadesi doğrudur. 2, 1, 3, 5 olacaktır cevabımız burada. Bir, üç, beş. C variantına uygun gelecek. 50. suala bakalım. Benzolun nitrolaşmasıdır. Nitrobenzol əmələ gəlir. Xlor dəmirlə olanda, yəni ki, burada belə deyək də, C6H5NO2. Burada alınır C6H5 klor. Burada da ki C6H5 S2H5 birləşməsi alınacaqdır. Yəni etil benzol, nitrobenzol, xlor benzol, etil benzol elə A variantına uyğun gəldi 50. Hansı reaksiyada alınan metal mis sulfat məhlulundan misi çıxara bilməz. Misi çıxara bilməz deyir. Bu da ki elə D variantı, burada civə alınır, civə çıxarda bilməz. Civə passivdir misdən, onun üçün çıxarda bilməyəcəkdir. 52-ci sual. Hansı sinif birləşmələrdə karbonun kütləsini hidrojen kütləsinə nisbəti sabit olub 6 böl 1 kimidir. Bu demək sabit ümumiyyətlə bir dənə alkenlərdədir, karbohidrogenlərdən. Onun üçün də Y variantına uyğun gələcək. Digərlərində yəni ki asılı olur N-in qiymətindən. Çünki ümumi formulları SnH2n olduğundan bura 12n bölünsün 2n 6 böl 1 ifadəsi alınır. 53-cü sualda hər iki duzun dissosiasiya dərəcəsi 100%-dirsə X-i hesablayın. Demək 6 tam %2 falan qədər iyon var. 0,5 molun tərkibində mən görürəm ki, burada 0,5 mol olanda 2 mol nitratdır. 1 molunda 2 mol NO3 olur. Yəni ki, bu ifadədə buradakı 2-yə görə bunu da vurarıq 1 mol NO3 edər. Amma biz burada görürük ki, bizim 10 mol NO3-ümüz var. Çünki 10 üstü 24-dür. Demək bunun tərkibində də ki 9 mol olmalıdır. 9 mol olması üçün 3x plus 1 bərabərdir 10 mol olduğundan. 3x bərabərdir 9 mol çıxır. X bərabərdir 3 mol edəcəkdir bu sualda. 54. Elə başlanğıc qaz qarışığında neçə mol etan olduğunu hesablayın deyir bizə. Burada S2H4'ün hidrogenlə birləşməsi reaksiyasına əsasən azalan hidrogenin kütləsinə görə S2H4'ü taparıq. Bu zaman S2H6 alınacaqdır. 2 mol ümumi idi. Üzərinə 2 molda hidrogen gəldiyimiz zaman 4 mol olmalı idi. Amma 3,5, 0,5 mol hidrogen demək reaksiyaya daxil olub. Mən də görürəm ki, birin birə nisbətində ona da 0,5 mol S2H4 lazımdır. Neçə mol etan olduğunu tapın deyir. 2 molun tərkibində 0,5 mol etilen isə 1,5 molda etan olacaqdır. Cavab ilkin qarışıqda başlanğıc qaz qarışığında neçə mol etan olduğunu hesablayın. 1,5 çıxacaq. Kimyəvi rabitələrin yaranmasında iştirak edən s orbitalların sayı, pi rabitələrin yaranmasında iştirak edən p orbitalların sayına 2 dəfə çox olan qoşulmuş alkadiyen molekulunda bunu lövhəyə əlavə edə bilsək
mevraptan yaranmasının iştiracını esorbital lanser koşulmuş alka diyen diyirsen tercümünde burada nəzərdə tutulan koşulmuş alka diyenlerden yani ki biz bilirik ki bunlar birbirinden bir sigma rabitə ilə aralanmışdır ki, M rabitənin yaranmasında iştirak edən S orbital lanser, P rabitə, rabitənin yaranmasında iştirak edən P orbital lanserində 2 dəfə çox olan qoşulmuş alka deyən molekulda sp3 çevriləşmə vəziyyətində neçə karbon atomu olar? Demək, P rabitələrin sayın iştirak etməsinin 2 dənə P rabitə olduğundan 4P orbitalı edir. 4P orbitalı P orbitalının sayından 2 dəfə çoxdur, yəni x bölünsün 4 bərabərdir 2'ye, x bərabərdir 8. Alka diyenlerin ümumi formulu sen H2N-2 olduğundan 2N-2 bərabərdir 8 eder. N de bərabərdir 5 çıxacaqdır. Yani bunun tərkibində 5 tane karbon atomu var. Bir tane karbon atomu kenarda sp3 hibridləşmə vəziyyətində olacaqdır. Burada. Növbəti suala keçid edelim. 56-cı sualda ne deyir? Sxema əsasən hansılar doğrudur? Demək Q2, Q3, Q1. Bildiyimiz kimi burada Q1 beraber olacaqdır. Q2 plus Q3'e. Yani Q1 Q2'den büyüktür. Bir ifadesi doğrudur. Q1 Q3'ten de büyüktür. Doğrudur. Q1 Q2 ve de fikri Q1 S1'ine beraber değil. Q1 Q2 plus Q3'e beraber de 5 ifadesi de doğrudur. Ve 6 ifadesi yanlıştır. Cevap 1, 2, 5 olacaktır 56. sualda. 57. 57. sualda nə tələb edir bizdən? Uyğunluğu müəyyən etmək istəyir. Demək, burada A maddəsinin üzərinə su əlavə etdiyimiz zaman A maddəsinin üzərinə su əlavə etdiyimiz zaman hidroliz baş verir. Yəni ki, CH5OH, bir də ki, efirdir bu mürəkkəb efir. Mürəkkəb efir bu. A variantı hidrolizə uyğun gələcək. B-də birləşmə baş verir. Aseton alınacaq, yəni CH3 CO CH3 birləşməsi alınacaq. Yəni ki, aseton birləşmədir. B uyğun gəlir bura. Sonra yəni ki, belə deyək də 1, 2, 3 yazsaq 3-ə uyğun gəldi. A 2-yə hələlik uyğun gəlib. B 3C heç birinə getmir. Yəni ki, su ilə ümumiyyətlə reaksiya daxil olunmaz. Silismo ki, kalsium hidroksid əmələ gətirəcək su ilə əvəz etmədi. D uyğun gələcək 1-ə. Sinkdəki su ilə əvəz etmə reaksiyasına daxil olacaq. 1D-yə 2B 3A ifadəsini alarıq 57-ci sualda. 58. Situasiya suallarıdır. Praktik məşğələrdə müəllim şagirdlərin birinin üzərinə 1, 2, 3 yazılmış 3 sınav şüşəsinə məhlul verir. Bu sınav şüşələrində kalium nitrat, kalium klor və ammonium klor düz qatı məhlul olduğunu söyləyir. Hansı düzdən hansı qabda olması müəyyənləşdirmək tapşırığı verir. Şagird bunun üçün hər qabdakı məhlullardan 2 nümunə götürərək bir neçə sınav təcrübəsi aparır və nəticələri aşağıdakı cədvəl halında qeyd edir. Gördüyümüz kimi birinci yəni ki maddə argentium nitrat əlavə etdiyimiz zaman ağ rəngli çöküntü bu artıq buradakı xlor ionlarıdır. Ya ammonium xloriddir ya da kalium xloriddir. Çünki argentium ona ağ rəngli çöküntü verir. Üzərlərinə kalium hidroksid gəldiyimiz zaman ammonium xloriddə ammoniak qazı ayrılmalıdır. Amma dəyişikliyi baş vermir. Demək birinci qabda kalium xloridmiş.
İkinci kapta heç bir dəyişikliyi baş verməyib. Demək bu kalium nitratdır. Çünki nə kalium hidroksidlə, nə də kalium argentum nitratına reaksiya girmir. Argentum nitratla ağ rəngli çöküntü kalium hidroksidlə amoniak qazı ayıran amonium xlorid olacaq, yəni NH4 xlor olacaq. İndi bizə deyir ki, birinci və ikinci qablarda olan maddələrin formullarını yazın. Birinci və ikinci qabda olanlar kalium xlorid ilə kalium nitratdır. Üçüncü qabda götürülmüş nümunə ilə aparılan reaksiyanın reaksiya tənliyini yazın. Üçüncü qabda götürülmüş nümunə ilə aparılan reaksiyaların tənliklərini. Bunların hər ikisini mən yazıram bu tərəfdə. Argentium nitrat üzərinə gəlirəm. Üçüncü də deyirsə ammoniumdur. NH4 xlor alınacaqdır. Argentium xlorid ağ rəngli çöküntü. Bilos ammonium nitrat. İkinci tənliyi isə belədir. Demək NH4 xloridin üzərinə kalium hidroksid gəldiyimiz zaman isə əmələ gələcək kalium xlor, bilos ammoniak qazı və su əmələ gələcəkdir. Tənli əmsaplaşdıraq tələb olunur. Oksidləşmə dərəcələrinin dəyişməsi baş verməyib. Demək, hidrogen atmosfer 5 ədəd, oksigenimiz 1 ədəd, hər şey yeri yerindədir. Üçüncü qapda götürmüş qatlığı 4 mol bölünsün, litr olan 400 milli məhlul ilə tam reaksiyaya daxil olan 200 milli kalium hidroksid məhlul molyar qatlığını hesablayın. 4 molya 400 milli verib üçüncü qabdakı məhlulu. Bizdə S bərabərdir, nü bölünsün, V düsturun əsasən nü bərabərdir, S vurulsun V-dən. Biz əvvəlcə ammonium xloridin mol miqdarını taparıq. Bu da ki, 4 vurulsun 400 millini litrə çevirmək lazımdır. 0,4 çünki litrlə istəyir orada. Bu da 1,6 mol verəcək. Yəni, burada 1,6 ammonium xlorid götürülübsə, 1,6 mol da kalium OH verilib. Bu da qatılıq bərabərdir. 1,6 bölünsün 0,2 edəcək. Bu da bizə 8 verəcəkdir. Yəni, 60-cı sualın cavabı 8 molyar qatılığı olmalıdır. 60-cı sualdır. Belə hörmətli izləyicilər, izlədiyiniz üçün təşəkkür edirəm. Bəzi kompüterdə problemlər yaranırdı. Yazdığım zaman ona görə gecikmələr olurdu. Yəni, aşağıda görürsünüz, güncələmə gəlib ona görə problem yaranırdı. Yəni, üzrlü hesab edəsiniz. Oldu, Allah amanda qalın. Özü də müğayət olun. Gələn dərslərimizdə görüşənədək inşallah.